Heyvan sevərəm deyib heyvana qarşı amansız rəftar edənlərə bəzən rast gəlinir. Məsələn, ötən gün Göranboy rayonunda quşlarını yediyi üçün dırnaqarası heyvansevər pişiyi öldürüb cəmdəyini ayağından asıb təpikləyib. Bu hadisəni əks etdirən görüntülər sosial şəbəkələrdə paylaşılıb. Onun bu qəddar davranışı həqiqi mənada heyvansevərləri təbii ki qəzəbləndirib. Bildiriblər ki, həmin şəxsin quşlara sevgisi onun heyvansevər olduğunu göstərə bilməz. Heyvansevər bütün heyvanlara qarşı mərhəmətli olmalıdır. Əvvəlcə pişiyi öldürür, sonra ayaqlarından asaraq TikTokda canlı yayım açıb pişiyin ölüsünü təhqir edir, cəmdəyini təbikləyir. Bu insanlığa sığmayan əməli törədən dırnaqarası qəhrəman Göranboy rayon sakini 33 yaşlı Nizami Səlimovdur. O, quşlarını yediyi üçün pişiyi amansızlıqla cəzalandırıb. Bu təfəkkürə sahib insan yəqin ki, qəddar davranışını canlı yayımlamaqla digər pişiklərə dərs verməyi düşünüb. Mən o boyda quşlara pul vermişdim. Mən quşlarım nəyə yiyirdim? Bilmirdim ki, sənə axır əvvəl tutur öldürəcəm. Sosial şəbəkə istifadəçiləri bu davranışı vəhşiliyə adlandırır. Yazıq pişik sonunun belə nəticələnəcəyini bilsəydi, bəlkə də həmin şəxsdən daha şüurlu davranıb acından ölməyi seçərdi. İnsan o qədər qəddar olmalıdır ki, onu eləsin. Yəni, o cür nəsə çatışmır adam, böyle bir nəsə nasazlıq var da. Dilsiz, ağızsız heyvanlardır, canlılardır, yəni onları da qorumalıyıq. Biz mərhəmət etməliyik, yəni heç düzgün görmürəm yəni bu hərəkəti. Düşünürəm ki, həmin insanların öz vicdanından asılıdır. Biz düz sosial çarxlar bununla bağlı çoxlu-çoxlu çəkilir, amma yəni sərt qaydalar tərtib olunmasa, bununla bağlı cəza tədbirləri görülməsə, bunların qarşısını almaq olmaz. Şiddətin altında yatan əsas səbəb aqressiyadır. Və əgər bu aqressiv insan bu qədər təhlükəlidir, canlılara zərər verirsə və həm də bu onu izləyən insanlara bir hardasa nümunədir, mesajdır. Əsasən də kiçik yaşlı insanlara, onun vəziyyətində olan insanlara daha çox ötürülmüş, yaxşı olmayan mesajdır. Çünki şiddət şiddəti doğurur. Bu insan belə bir şeyi həyata keçiribsə, icra edibsə, çox güman ki, onun psixoloji problemləri var. Bəlkə də psixiatrik problemləri var. Heyvanlara qarşı bu kimi vəhşiliklərlə təəssüflər olsun ki, ara sıra dünyanın hər yerində qarşılaşırıq. Ölkəmizdə törədilən bu kimi əməllər cinayət tərkibi olmasa da inzibati məsuliyyət yaradır. Qeyd edək ki, pişiyi öldürən Nizami Səlimov Göranboy rayon polis şöbəsinin əməkdaşları tərəfindən saxlanılaraq inzibati məsuliyyətə cəlb edilib. Onun barəsində protokol tərtib olunub, profilaktiki söhbətlər aparılıb. İsmail Əmirli, Gülçin Aslanlı, ATV Xəbər.